İlqar Məmmədovun vəkili Fuad Ağayev Şəki Apellyasiya Məhkəməsinə kassasiya şikayəti verib. Vəkilin bildirdiyinə görə şikayət Ali Məhkəməyə təqdim edilib. Şikayətdə İlqar Məmmədov barəsində apellyasiya instansiyasının qərarının ləğv olunması, siyasətçiyə tam bəraət verilməsi istənilir. Ali Məhkəmənin şikayətə nə vaxt baxacağı hələlik bəlli deyil. Real partiyası da bundan əvvəl İlqar Məmmədova tam bəraət verilməsinin vacib olduğunu açıqlayıb. Partiya hesab edir ki, bəraət verilməsini Avropa İnsan Hüquqları Məhkəməsi və Avropa Şurası Nazirlər Komitəsinin qərarları da tələb edir. Xatırladaq ki, İlqar Məmmədov 2013-cü ilin yanvarında İsmayıllı hadisələri ilə əlaqədar kütləvi ixtişaşların təşkilində ittiham olunaraq 7 il azadlıqdan məhrum edilmişdi.